Qədə bəyin söyüdlü kəndindəki etirazlarla bağlı ölkədə əsil əcinnə ovu başlayıb. Rusiya Azərbaycanlıları, qərb kəşfiyyatı, keçmiş Qədə bəy sakinləri, heç bir əlaqəsi olmayan ictimai fəallar sadəcə olaraq yazmış olduğu postlara görə həbs olunublar. Və kənd ətrafında post qurulub, gediş-gəliş məhdudlaşdırılıb. Etirazçıların plakat və bannerlarını çap edən mətbəənin sahibi Qabil İsmayılov narkotik ittihamı ilə həbs olunub. Eyni zamanda söyüdlü sakinləri üçün WhatsApp-də qrup yaratmış Etibar Cabbarov da həbs olunanlar içərisindədir. Qədəbəy etirazları sizcə nələri üzə çıxartdı? Hakim ailə biznes maraqlarını mı qoruyur, yoxsa etirazın sıçrayışından mı sığortalanır? Və sizcə plan nədir? Sevinç xanım, ilk növbədə Söyüdlüdə baş verən həmin o dinç, sivil etiraza görə həyata keçirilən həbsləri qəti şəkildə pisləyirəm. Söyüdlüdən həbs olunmuş onlarla günahsız, təqsirsiz insanın dərhal azad olunmasını tələb eləyirəm və bu tək mənim mövqeyim deyil. Xalq cəbhəsinin bu günlərdə keçirilmiş qurultayında bütün qurultay nümayəndələri Azərbaycan hakimiyyətinə belə bir tələb yönəltdilər. Əlbəttə ki, həmin o təqsirsiz, sadəcə təmiz su, təmiz torpaq istəyən, öz yaşadıqları ərazidə zəhərlənmələrinə etiraz eləyən o insanlara divan tutulması insanlıq əleyhinə bir hərəkətdir. Heç bir bəraət ola bilməz bu hərəkətlərin. Niyə görə hökumət belə davranır? Məntiqlə başa düşmək çox çətindir, normal insani məntiqlə. Amma biz indi hakimiyyəti yaxşı tanıdığımıza görə onu mümkün qədər izah eləməyə çalışacağıq. İlk növbədə ondan başlamaq istəyirəm ki, Söyüdlüdəki bu hərəkat nəyə görə Azərbaycan hakimiyyətini bu qədər qorxutdu? Nələri ortalığa çıxardı ki, Azərbaycan hakimiyyəti bu qədər qorxdu, sonra da pərt oldu və indi də qisas alır. Ona görə Azərbaycan hakimiyyəti bu qədər qorxdu ki, birincisi, bu qədər represiyalardan sonra, baxın, nəinki cəbhəçilərə qarşı olan bu represiyalardan sonra, orada saatlıda su istəyən 16 yaşlı uşağa rezin güllü atlandan sonra, müxtəlif dövlət hüquq mühafizə orqanlarında işgəncələrlə adam öldürüləndən sonra, hətta Nardarandan, Gəncədən sonra, hətta Tərtərdən sonra Azərbaycanlılar sən demək yenə də bu hakimiyyətdən qorxmayıb, hüquq tələb eləyə bilərlərmiş. Bax, birinci, Azərbaycan hakimiyyətinin yaşadığı şok bununla bağlı idi ki, yəni biz bu xalqa daha nələr eləyək ki, bizdən qorxsunlar. Deməli, bütün bu qədər represiyalara baxmayaraq, Azərbaycan xalqı sona qədər təslim olmayıb, sona qədər bu indiki klassik avtoritarizmlə, tək adam hakimiyyəti ilə, represiv hakimiyyətlə barışmayıb və öz haqları uğrunda müəyyən məqamda istəyəndə mübarizə apara biləcəyini anons elədi. Bax, Söyüdlüdə baş verən aksiyanın əsas tərəfi bu idi, əsas nəticəsi bu idi və Azərbaycan hakimiyyətini qorxudan, onu əndişəyə salan, narahat edən tərəfi də bundan ibarət idi ki, bu azərbaycanlılar hələ də etiraz eləyə bilirmiş. Həm də hətta ucqar kəndlərdə sadə insanlar, yaşlı analar belə, evdar qadınlar belə lazım gələndə etiraz eləyə bilirlərmiş. Deməli ki, bu xalqın hələ onurğa sütununu sındıra bilməmişik. Azərbaycan hakimiyyəti belə düşündü və bundan qorxuya düşdü. İkincisi, ona görə qorxuya düşdü ki, Söyüdlüdə keçirilmiş bu dinç etiraz aksiyasına bütün Azərbaycan xalqı dəstək verdi. Baxın, indi bizim onsuz da özünü ifadə eləmək üçün Azərbaycanda başqa heç bir meydan yoxdur ki, sosial şəbəkələrdən başqa. Sosial şəbəkələrin hamısında istisnasız olaraq 100 minlərlə Azərbaycanlı Söyüdlü cəmaatına, o haqqını tələb eləyən analara tərəfdar çıxdılar. Həmin o Söyüdlüdə ekoloji fəlakətə etiraz eləyən analara və biber qazı üzünə sıxan polislərin, onlara tapşırıq verən vəzifəli şəxslərin cəzalandırılmasını bütün millət tələb elədi. Bax, hökuməti ikinci qorxuya salanda bu oldu. Yəni, hamı o sosial şəbəkələrdən yığışıb gedib, məsələn, azadlıq meydanını doldurmamışdı. Amma hətta o sosial şəbəkələrdə olsa belə, hökumət xalqın hiddətini görmüşdü. Xalqın bir mənalı qınağını görmüşdü. Və gördü ki, hökumətin müdafiə eləyən qalmayıb.
Bax, hökuməti qorxuya bu saldı, rejimi bu qorxuya saldı ki, o uzun müddət ki, belə deyək də, adi dövrlərdə, o fövqəladə hallar olmayan, böhran olmayan vaxtlarda ki, hökumətdən o paket alanlar var, nə bilim, aylıq maaş müqabilində, evlər və s. müqabilində ona xidmət edən böyük bir media infrastrukturu var, QHT infrastrukturu var, partiya infrastrukturu var. Onlar adi zamanlarda güya ki, ölkədə ictimai rəy yaradırlar, hökumətin yalanlarını tirajlayırlar, yaltaqlıq gündəmi yaradırlar və hökumətə öz yararlı olduqlarını göstərirlər adi günlərdə. Hökumət də onlara çox arxayındır. 200-lərlə saytımız, onlarla televiziyamız, bütün ictimai fikir əlimizdə saxlayırıq. Amma günün birində 40-50 nəfər yaşlı ana çıxır, hökumətə sərt etiraz edir və bütün xalq o analarla həmrəy olur. Hökumətin mövqeyini heç kim müdafiə edə bilmir. Hətta hökumətlə bir yerdə olan, taleyini hökumətə bağlayan həmin o QHT rəhbəri, media işçisi, politoloq, müxalifətçi adı ilə işləyən, hökumətə işləyən müxalifətçi adı ilə insanlar da söz tapa bilmirlər hökuməti müdafiə eləməyə. Hökumətin birdən-birə o ideoloji aparatı iflas edir. Bax, hakimiyyəti bu qorxuya saldı. Hökumət özünün siyasi qüvvə olaraq iflas etdiyini bir anlıq gördü. Bəli, onun fiziki gücü qalıb, Daxili İşlər Nazirliyinin, polisinin, daxili qoşunların qüvvələri onun sərəncamındadır. O yenə də adamları tuta bilir, döyə bilir, qolları bağlatdıra bilir, insanları şərlətdirib, həbs elətdirə bilir. Bu fiziki gücü qalıb. Amma hakimiyyət artıq sırf elə fiziki gücdən ibarət olub. Amma hakimiyyətin siyasi gücü olmalıdır. Hakimiyyətin bir avtoriteti olmalıdır. Hakimiyyətin bir etibarlılığı olmalıdır. Hakimiyyət bütün bunların hamısını itirib. Hökumət həm də bundan qorxuya düşdü. Orada, əlbəttə ki, ekoloji problem indinin deyil. Yeri gəlmişəm. Sosial şəbəkələrdə konkret faktlarla göstərdilər. 2014-cü ildə olan paylaşımlar yenidən tapılıb, skrinləri yayıldı, foto şəkilləri həmin paylaşımların yayıldı ki, hələ 2014-cü ildə həmin ərazilərdə 25 qoyunun zəhərlənməsi haqqında məlumat vardı və onların şəkilləri də vardı sosial şəbəkələrdə. Bunu ona görə mən deyirəm ki, indi belə dırnaqarası ağıllılar çıxıb, niyə indi bu çıxdı ortalığa, niyə görə məhz indi bu məsələ çıxdı ortalığa? Xeyr, indi çıxmayıb ortalığa. Bu adamlar uzun illərdir ki, etiraz ediblər həmin o, deməli, qızıl zavodunun yanında olan o süni göldəki zəhərin yayılmağından. Amma eşitməyiblər onları. Bəs nə zaman bunlar çıxıblar ortalığa? Kənd sakinlərinin, mən də o videolardan baxdım, dediklərinə görə 16 qadının, ananın orada həyatını itirməsindən söhbət gedib və insanları bu təhrik edib etiraz eləməyə. Bundan gedir söhbət. Yəni, çox ciddi ekoloji fəlakət var burada. Həqiqətən ekoloji problem var. Həm də harada? Gədəbəydə, bizim təbiətimizin, Azərbaycan təbiətinin ən gözəl yerlərinin birinin suyu da, torpağı da, havası da körlənir. İnsanların tələbi də haqlıdır. Deməli, insanların tələbi haqlıdır, legitimdir. Azərbaycan hakimiyyəti öz az gözlüyünün hesabına bu tələbi yaradıb. Çünki daha müasir avadanlıq qurub. Onsa demirik ki, qızılı çıxarmayın. Bu ölkənin nəyi var, hamısı sizindir. Nefti də, qazı da, qızılı da, misi də, hər şeyin. Bu ölkədə torpağın altı, üstü hər şey sizindir. Əgər siz artıq pomidor istehsalına da göz dikmisinizsə, taksiyə də əl qoymuşsunuzsa, əgər artıq siz bu elektron ticarətə də əl qoymuşsunuzsa, hətta mən açığı çox təəccübləndim, bütün bunları tanıya-tanıya, bu son vaxtlar eşitdim ki, hətta Bakıdakı dönərxanalara da məcbur ediblər ki, bir mərkəzdən bunların nəzarətində olan bir yerdən ət alsınlar. Mən şok oldum. Görün, nə qədər xırdaçılığa gedirlər. Harada 5 manat pul varsa orada əl qoyurlar. Təbii ki, belə bir ölkədə qızılı onsuz da sizdən başqa kim çıxara bilər ki? Amma bunu biraz müasir texnologiya ilə çıxarın. Bu insanlara acıyın, biraz xərç çəkin. Biraz xərç çəkin, o ekoloji fəlakətin qarşısını alın. Deməli, vəziyyətin bura gəlib çıxmağının səbəbi sizin acgözlüyünüzdür. Qanunsuz hərəkətlərinizdir, xalqı saymamazlığınızdır. İndi günün birində söylədiyi cəmaatı çıxıb meydana. Həm haqlıdırlar, həm xalqları dəstəkləyir və siz də haqsız yerə yaxalanmışsınız. Ona görə də hökumət çox çətin bir belə deyək, böhran keçirtdi və sonra qərar gəldilər ki, yox, xalqı qorxutmaq lazımdır. Deməli, əgər bu qədər represiyalardan sonra da Azərbaycan xalqının hələ protest potensialı qalıbsa, hələ də bu xalq
Bu kadar yalanlardan, manipülasyalardan sonra, bu kadar troll yaltak ordusunun yalanları firajlamasından sonra yine de bize yok. Sade insanlara, hemen o Söyüdlü'den ortaya çıkmış, yüksek təhsil olmayan o yaşlı anaların dediği söze daha çok inanırlar. Onun təsiriyle ictimaiyyə yaranır. Nəinki bizim bu 3-4 diplomlu gibi paketli ortaya çıxardığımız politolog, jurnalist, dırnaqarası müxalifətçilərin sözlərinə daha çox inanırlarsa, deməli, biraz da qorxutmaq lazımdır milləti. Bax, buna görə həmin bu repressiyaları artırdılar. Yəni, bugün Söyüdlüdə həyata keçirilən repressiyaların bir məqsədi var. Azərbaycan xalqını yenidən qorxutmaq, yenidən hamını sıraya düzmək, yenidən bu prezidentin yayılmasına imkan verməmək. Yoxsa ki, əlbəttə azgözlük faktoru da var, amma 5-10 milyon az qazanmaq dəhşət olmaz ki, söhbət burada ölkədən 100 milyard dollardan artıq vəsait oğurlanıb. İndi oradan 5-10 milyon məsələn oranın ekologiyasına xərc çəkmək elə bir dəhşətli məsələ deyil. Onu prinsipcə istəsə hakimiyyət çəkər o xərci. Onlar üçün o bir pul deyil. Amma ona görə israr edirlər ki, bax bu günlərin həyasızlıqla gəlirlər, komissiya yaradıb deyirlər ki, yox bunun heç bir ekoloji bir təhlükəsi yoxdur. Yeri gəlmişkən Azərbaycanda müstəqil mütəxəssislərin yaratdığı Ekofront, demək ekoloji təşkilatı bir mənalı şəkildə bəyan elədi ki, region üçün böyük təhlükədir və onların həmin ərazidən götürdüyü suyun, torpağın nümunəsini polis onların əlindən aldı, qoymadı ekspertizadan keçirməyə. Siz doğru dürüst adamsınızsa, nəyə görə müstəqil GHT-nin ekspertizasının qarşısını alırsınız? Deməli, bir mənalı şəkildə o hökumət komissiyasının verdiyi rəy ki, cuya, heç bir ekoloji problem yoxdur, siz zəhərlənməkdə, ölməkdə davam edin, bu yalan idi. Və Azərbaycan hakimiyyəti ona görə bu yalanı israrla bizim hamımıza yedizdirmək istəyir ki, bir daha kimsə cəsarət eləyib Söyüdlü cəmaatı kimi öz haqqını tələb eləməsin. Amma boşuna. Və onu deyim ki, deməli Söyüdlü analarının o şuarı Azərbaycan xalqının ürəyindən xəbər verdi. Onlar nə dedilər? Sadə insanlar amma necə gözəl yığcam ifadə elədilər öz tələblərini. Deyir ki, həmin o analardan biri deyir, mən özüm də qulaq asım həmin videoya, müsahibəsində həmin ananın. Deyir ki, burada qızılı kim yeyirsə, zəhərini də onlar yesinlər. Yoxsa siz qızılı yiyəcəksiniz, zəhərini biz belə olmaz. Bax, bu bütün Azərbaycan xalqının həmrəylik yaratdığı bir fikir idi. Deməli, nə vaxta qədər bu ölkənin qızılını siz yiyəcəksiniz, zəhərini yalnız sadə insanlar yiyəcək. Və indi sizin bu qorxu yaratmaq üçün apardığınız həbslər, o qorxunu sizi əmin eləyirəm ki, yaratmayacaq. Niyə görə yaratmayacaq? Tərtərdən artıq etməyəcəksiniz ki. Əgər bu ölkə insanı Qubada, İsmaillıda yaşananlardan sonra, Gəncədə, Nardaranda yaşananlardan sonra, hətta Tərtərdəki o dəhşətlərdən, o anti-insanı, anti-bəşəri işgəncələrdən sonra öz haqqı uğrunda mübarizə çıxırsa, deməli bu milləti susturmaq boşuna ümid edirsiniz buna. Bu mümkün olmayacaq. Mən bir daha Söyüdlü cəmaatına mənəvi dəstəyimi ifadə edirəm, sona qədər onları dəstəkləyəcəyik və Azərbaycan xalqına çağırış edirəm. Hər yerdə Söyüdlü cəmaatını müdafiə edin. O ilk gündə hökuməti qorxudan həmin o 40-50 nəfər Söyüdlüdəki o yaşlı anaların etirazı deyildi. Sizin həmrəyliyimiz idi, bizim millət olaraq hamımızın həmrəyliyimiz idi. Hökumət o hiddətimizi bizim görürdü, yüz minlərin hiddətini görürdü. Hara getdi fikrimiz? Bir hissəsi fikrimizin dağılmışdı Rusiyaya, Prigojinin yanına getmişdi. Yaxşı, o söhbət bağlandı ən azı hələlik. Həm də bizim axı öz dərdimiz burada qan verən yaramız ola ola. Bizim üçün diqqətimizin yayınmağa başqa haqqımız yoxdur axı. İndi görmürsünüzmü nə qədər insanı, günahsız, təqsirsiz insanı həbs edirlər, adamlara divan tuturlar, adamları iki kəlmə dedikləri sözə görə peşman edirlər, kənd yollarının içində polis postları qoyurlar. Ona görə də mən hamını sona qədər, bütün o Söyüdlü cəmaatı azadlığa çıxana qədər, onların tələbləri qəbul edilənə qədər Söyüdlü cəmaatı ilə həmrəy olmağa çağırıram və onları unutmamağa, unutturmamağa çağırıram. Bizim həmrəyliyimiz əlbəttə ki, onları xilas edə bilər və eləyəcək.